Vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Bugün Çıxandilə qəsəbəsinin sakinləri Rustava şəhər şurasının önündə etiraz aksiyası keçiriblər. Onlar şura deputatları ilə görüşməyi tələb ediblər. Deputatlar qəsəbə sakinlərini icra zalında qəbul edərək onların narahat edən məsələləri dinləyiblər. Sakinlər yaşadıkları mənzillərini özəlləşdirərək şəxsi bölgə keçirməsini tələb ediblər. Deputatlarla sakinlər ortaq məxrəcə gələrək belə görüşlərin hər sakinlə individual olaraq keçirilməsi qərarına gəliblər. Belə görüşlərin sabahdan etibarən başlanacağı gözlənilir. Bu görüşlərdə deputatlarla bərabər Rustava meriyasının nümayəndələrinin iştirakı da çox vacib olur. Deputatlar tərəfindən vurğulanıb. Qardabali bələdiyyəsinin 4 kəndində yeni yolun salınması işləri davam etdirilir. Hazırki mərhələdə Candar kəndində 3 kilometrlik yola asfalt örtüyünün tökülməsinə başlanılıb. Eyni işlər bələdiyyənin Vaxtangiz kəndində də həyata keçirilir. Nəzarlı və Keşəli kəndlərində isə yol asfalt örtüyünün çəkilməsi üçün hazırlanır. İşlərin aparılması üçün yerli büdcədən 1 milyon 356 min 903 lir ayrılıb. İşlər tenderdə qalib gəlmiş Skinç şirkəti tərəfindən reallaşdırılır. Layihənin 70 gün ərzində təhvil verilməsi planlaşdırılıb. Bugün quberniyada Kvemokatli qubernator Qriqol Nemsadze ilə Çin səfri Ziyançinin görüşü keçirilib. Görüşdə həmçinin Rustava Emiri İrakil Tabağova da iştirak edib. Tərəflər ölkələr arasındakı iqtisadi münasibətləri və gələcəkdə keçirilməsi nəzərdə tutulmuş olacaq layihələri müzakirə ediblər. Həmçinin regiona Çin investorları tərəfindən yatırılacaq investisiyalar haqqında danışılıb. Bugün Çin səfri Rustava Emirinə 7 tennis stolu hədiyyə edib. Bu hədiyyələr Rustava 5 səhli orta ümumi təhsil məktəbinə çatdırılıb. Bugün Rustava Emiri İrakil Tabağova kiçik oğluluk tabağı ilə birlikdə yaşadığı evin eyvanından Gürcüstan bayrağı asıb. Mer şəhər sakinlərinə də belə bir jest etməyə çağırıb. Tabağovanın sözlərinə görə 26 may Gürcüstanın müstəqillik gününün 100 illik yubileyinə münasibətilə bütün şəhər sakinləri bu əhəmiyyətli və tarixi hadisəni qeyd etmək üçün belə jestin etməsinin çox vacib olduğunu açıqlayıb. Xatırladaq ki, 26 may Rustavada müstəqillik gününün 100 illik yubileyinə həsr edilmiş təntənəli tədbirlər keçiriləcək. Vladimir Qazayev ilə Rustava futbol yığması arasında imzalanmış müqavilə ləğv edilib. Klub müdiri Badre Maçavaryanın sözlərinə görə müqavilənin ləğv tərəflər arasında heç bir narazılıq yaratmayıb. Yüksək liqa oyunlarında iştirak edən komandanın hazırki nəticələri heç də yaxşı deyil, Maçavaryanı bildirib. Komandaya yenə də Varlan Kilasonya rəhbərlik edəcək. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. İqtisadi transformasiya və təhsil Amerikanın dəstəyi ilə formalaşmış sahələrdən biridir. Bu haqda Gürcüstanın baş naziri Georgi Kirikaşvili Amerika dövlət katibi Mayk Pompeo ilə dünənki görüşündən sonra bəyan edib. ABŞ-ın köməyi ilə və dəstəyi ilə Gürcüstan investisiya yatırımı və biznes sahələri üçün dünyanın ən əlverişli ölkələrindən birinə çevrilib. Bu gün əlaqələrimizin yeni bir mərhələsinə keçdikdə iki tərəfli əlaqələri dərinləşdirmək üçün əhəmiyyətli bir potensial görürük. Gələcək əməkdaşlıq potensialı hər iki ölkə üçün çox vacibdir və mən sizinlə Amerika və Gürcüstan xalqının mənafeyinə uyğun olan bütün sahələrdə əməkdaşlıq etməyə ümid edirəm deyə baş nazir ABŞ dövlət katibinə müraciət edib. Pompeo dünən Gürcüstanın baş naziri Georgi Kvirikaşvili ilə görüşdən sonra Amerikanın Gürcüstana NATO-ya qəbulunu səbirsizliklə gözlədiyini açıqlayıb. Bu görüşdə biz milli təhlükəsizlik, dinamik iqtisadiyyat və demokratiyanı birləşdirən bütün aspektləri müzakirə etdik deyə Pompeo bildirib. Gürcüstan prezidenti Georgi Margalaşvili sabah olimpiya çempionlarını parlaqlıq ordeni ilə mükafatlandıracaq. Bu haqda Gürcüstanın Milli Olimpiya Komitəsi məlumat yayıb. Onların açıqlamasına əsasən prezident 23 olimpiya çempionuna mükafatlar təqdim edəcək. Keçirəcək tədbirdə Milli Olimpiya Komitəsinin sədri, Mədəniyyət və Turizm naziri, Gürcüstanın İdman Federasiyasının nümayəndələri və fəxri qonaqlar iştirak edəcəklər. Cidoçuların bir hissəsi tərəfindən Cido Federasiyasının prezidenti David Kekvişvili'nin iş otağında qapısı çındırılıb. Onlar Kekvişvili'nin iş stolunun kabinetdən çıxararaq zibil qutusunun yanında yerləşdiriblər. Cido Federasiyasının qarşında Cido yığmasının nümayəndələri etiraz aksiyasını davam etdirirlər. İdmançılar Cido Federasiyasının prezidentinin istifasını tələb edirlər. Metro və avtobuslar üçün nəzərdə tutmuş nəqliyyat güzəştləri mikroavtobuslar da şamil edilə bilər. Bu haqda Nəqliyyat Komissiyasının keçirilmiş iclasında Spektrum Consulting şirkətinin rəhbəri Asmet Abesadze məlumat verib. O, Tiflisdə nəqliyyat şəbəkəsinin yenidən qurulması və modelləşdirilməsi layihəsi üzərində çalışır. Mikroavtobuslar ictimai nəqliyyat şəbəkəsinə daxil ediləcək. Bu, o deməkdir ki, bir sərnişin hər hansı ictimai nəqliyyatdan bir dəfə ödəniş edərsə, növbəti saat ərzində digər nəqliyyatdan ödənişsiz istifadə etmək hüququna malik olacaq. Hesab edirəm ki, mikroavtobus şirkətləri
bütün bunun üçün hazırdır, məlumatlıdır və burada heç bir problem görmürəm. Başqa bir mövzu, bunu necə texniki olaraq həyata keçirməkdir, deyə Asmat Abesadzə bildirib. İndi isə dünya xəbərləri ilə tanış olun. Amerika Milli Kəşfiyyat İdarəsinin müdürü Jim Haspel bazar ertəsindən etibarən öz vəzifəsinin icrasına başlayıb. Təşkilat qərargahına and içmə mərasiminə onu ABŞ vitse-prezidenti Mike Pence gətirib. And içmə mərasimində Amerika prezidenti Donald Trump və Amerika dövlət katibi Mike Pompeo iştirak edib. Dövlət başçısı Haspeli təbrik edərək ona gələcək işlərində uğurlar arzulayıb. Xatırladaq ki, Haspel Amerika tarixində bu təşkilatı rəhbərliyinə seçilmiş ilk qadındır. Növbədən gələn parlament seçkiləri erməni hökuməti üçün prioritet olaraq qalmaqdadır. Bu haqda jurnalistlərə ölkənin baş naziri Nikol Paşinyan and içmə mərasimindən sonra açıqlama verib. Paşinyan növbədən gələn parlament seçkilərinin 2018-ci ildə keçirilməsinin vacib olduğunu vurğulayıb. Xatırladaq ki, Ermənistan konstitusiyasına edilmiş dəyişikliklərə əsasən ölkə baş nazirinin səlahiyyətləri genişləndirilib. Buna görə 8 mayda ölkə parlamenti tərəfindən baş nazir seçilmiş Paşinyan konstitusiyaya uyğun hərəkət edəcəyini bildirib. Yəmənin Marif şəhərində istiqamətlənmiş raket zərbəsi nəticəsində 5 insan həlak olub, daha 22 nic sakin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu haqda ölkənin kütləvi informasiya vasitələri xəbər yayıb. Bu zərbə İranın terror təşkilatı üzvləri tərəfindən endirilib. Bir qədər öncə yayılmış məlumata əsasən Yəməndə İslam Birliyi terror təşkilatının lideri Amir Dakinin həbs edildiyi söylənilib. Bu təşkilat üzvləri Yəmənin bir çox rayonlarında terror aktarları planlaşdırılmasında günahlandırılırlar. Qeyd edək ki, BMT-nin məlumatına əsasən terror təşkilatı hökumət arasında gedən mübarizədə 10 il ərzində 10 mindən artıq insanın həlak olduğu açıqlanıb. Bugün olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə salamat qalın.